Gürcistan cinsi bir izleyicimiz de yazmıştı ki, Gürcistan cinsi yaxşıdır ki gəlibdi, yoxsa yerli heyvan qiyməti daha da qalxacaqdı, ətin qiyməti. Qiymət neçədir qardaş burada? 6 manata, 6.30-6.50-yə baxırdı. 6 manata, 6.30-6.50. İçələr 6 manat. 6 manat 50 qəpiyə. Bordaqdılar, hə? Bordaqdılar. Belə pastayanla satış eləyirsə, nömrə deyə bilərsiniz, hə? Hə, bazar olsun qardaş. Ələb keçsin. Damazlıqdır da bu konkretdə. Qızılar. Quzular, yanı balalı quzular. Sane keçiləri. Bu nə qədər süd verirlər? Ya hələ götürməmsiz balaca? Bağandılar. 6-20 böyüklərdir. 6 deyək ki 50 balacalar da. Hə, elə gedir. Qəşəb bordaqdan çıxıb. Baba, hansı rayondan gətirmişsiniz? Ya Bakıda? Yox, Dərdə rayonundan. Hə, Bərdədən gətiriblər. Əsıl qovurmalıqdılar. Yağı da özüm basacaqlar. Salam, hörmətli izləyicilər, bugün Maşlığa qoyun bazarına sizləri salamlayırıq. Sizlər üçün çəkilişlər eləmişik. Sizlər də videonun sona qədər izləyərək öz fikirlərinizi də şəhər bölməsinə yazın. Çəkilir sizlər üçün qiymətləri soruşaq. Daha ne kədi qiymətlər? 170 var. 170 boğaz qoyunu var. Bir dənə. Boğaz var. 200 manat. 200 manat. Sonra xırda quzum var. Ha, balaca quzu 90 manat. Erkək deyil, dişidir o? Dişidir. Dişidir 90 manat. 150 manat. Cürbəcür qiymətlərdir. Daha nömrə deyirsən? Nömrəm 050 414 8571. Ha, yaxşı bazar olsun da. Allah sənə də ruzi qısın. Sağ ol, Allah köməyin olsun. Vallahi. Allah canını balaları saxlasın. Sağ ol, çox sağ ol da. Qala cinsi. Bəs necəsən? Neçədir qiymət? Bu yanı bala neçədir? 370 manata qala cinsi. Uzaq çəkimdən biraz çəkirik, ola bilər balaca görsənlər. Çünki yaxın çəkəndə çox, belə deyim, baxın. Yaxın çəkəndə çox, yəni belə deyim, kadra yığa bilmirik də qoyunlar. İndi amma hamısı tam görsən. Neçənci qarnıdır bu? Birinci. Birinci qarnıdır, 307. Bu diğeri? O da elə doğmuyor. Doğmuyor, hala. Bu nömrə demək istəyirsən? 0.70 831 15-15 Ünvan araydı. Ünvan Maşlığa. Bazar olsun qardaş. Çox sağ ol. Adaşın yanında. Adaş neçədir qiymətlər? Bunları 125 ilə deyirəm. 2 dənə çək. 125 manat biri də o qıraqdan. Keçilər kütü 130 manat. Kütü 130 manata çəpişlər. Neçədir bunlar? Bunlar 100 manatdandır. 100 manatdan. Aşağıda yeri var. Nömrə deyirsən adaş? 050 512 512 13 16 16 Bir dənə X5 satıram. 500 manat, sonra 500 manat. Belə gəlsə 500 manat nədir ki bunlar yoxdur, qiymət konkret qalacaq. Otda yanmursuza batmayın, otda yağ yemeyin. Problemi yoxdur. Hər şey göz qabağındadır. Burucunu da qoymuşam, ağabeyi şu anda yatmış. Yaxşı bazar olsun qardaş. Biz elə bildik adaş zarafa deyilik, amma həqiqətən də satır. Yükdə daşımaq üçündür də. Belə deyim, heyvan, yük daşımaq üçündür. Nömrəsi də var adaşın. Qızılar. Qızılar, yanı balalı qızılar. Salam mələyəcəyim. 350 manat yanı balalı. Yanı balalılar 350 manata. Bir dənəsi 180 manat. Bir dənəsi 180 manat. Bazar olsun olur. Sana çəkiləri. 450 manat, hə? 400 manat. 200-ə doğru. 200 anıldı bu. 200 anıldı. Bu nə qədər süd verirlər? Ya hələ götürməmsiz balaca?
Boğazlı. Yanvarda doğdu. Yanvarda doğdu. Süt verəndə 2 litr süt verəndə. Maşallah gözəldirlər amma. Nömrə deyə bilirsiniz belə, telefon nömrəsi. Yaxşı, sağ ol kişi. Qiyməti dedikə görə. Hə? Sənə də çəkim. Ya, ya. Sağ ol. Düş çəkmişəm, düşməmisiniz. Abi deyəsən. Deyəsən hansısa bir 5 dəqiqəm paylaşmamışam nədir? Elə emin deyil də deyəcəksə bu çəkmişsən düşməmişik. Hə olar o silmişəm yəqin arada gedibdi. Olur elə. Hə öz məhsulundur. Qala cinsidir də. A neçə deyəsən bunları? Bunları 300-dədir ha. 300 manat. O erkəkdir. Bunlar erkəkdir. Erkəkdir ha. 300 damazlıqdır onu da. Əmlik buzlar. Bunlar neçədir? Bu 170 manatdır. 170 manatdır. 230 manatdır. 230 manat ha. Erkəkdir. Qoyundur. Bu neçədir? Bu da 250 manata deyir. 250 manata. Boğazdır lan. Nömrə varsa de nömrədir. 070 828 3560. Ha ünvan aradı. Məhəmməd. Ha. Sağ ol qardaş. Şəpşdi. Neçə yerdə bunlar? Mənim də yerdə. Ha sən də iyi. Yox cavabı. 300-320, 200. Qala cinsidir də təmizsin? Bəli, təmiz qala cinsidir. Qala cinsidir. Belə pasiyanlı olursa sizə istəsə telefon nömrəsi deyə bilərsiniz. Yə, bəli, pasiyanlı yox. Hə, yaxşı, bazar olsun da. Axırıncılar getir gəlmişə bazara. Hə, yonca presin qiyməti 6 manatdır. Hə, bazar olsun da. 240 manat. 240 manat, maşallah. Nə cinsi gedir bunlar? Hansı cinslilər? Cins, qala. Qala cinslilər. Maşallah, feyləkdir. Feyləkdir. Da neçədən neçəyə dedin qiymət? 240 manat, kütləmək istəyən olsa bəzə aşağı yürək. Çox istəyən. Nömrə qoya bilərsiniz dayı. Nömrə yoxdur. Dayı amma pastayan 050 050 558 558 3014 3014. Başqulağım yetişəcəm zəhər. Hə? Alanlar zəhvırsınlar da. Qiymət dediniz neçədən neçədir? 240 manatdan. 240 manatdan başlayır. Qoyunlar da, hə? Qoyun da quzudur. Hə, quzulardır da, belə deyək. Hə, bazar olsun da. Hə, sağ ol. Alanlar zəhvırsın. Qiyməti onsuz deyirlər də burada. Tərəzi ilə 6 manat 50 qəpiyə. 6 manat 50 qəpiyə. Bunlar kərə qoyunlar gedir də. Kərələr gedir də. Narahat olma, nə qədər adam çəkmirəm. Bu üzü çəksin. 6 manat 50 qəpiyə. Bordaqdılar, hə? Bordaqdılar. Belə pastiyanla satış eləyirsə, nömrə deyə bilərsiniz, hə? Hə, bazar olsun, qardaş. Ələb keçsi, damazlıqdır da bu konkretdə. Hə, neçədir bu da? Neçəydi? Ha, bu nədir, harcayətdir? 350 manat. 350 manat. 350 manat, hə? Nömrəsi də yoxdur. Çəkilər. Daha sağlam var da hal-hazırda bunun arasında ya yoxdur? Yox, boğazı var bu dəqiqə. Boğazlılar, ha? Sağlam yoxdur. Səhi var, nə bilir mi? Qiymət neçədən neçədir da? Qiymət valla 100-ə, 120-ə, 130-a. 100-ə, 120, 130, 80-ə. 90-a, belə baxır da keçiyə baxır. Bile, boğazı var, ətliyi var. Belə telefon nömrəm vardı qoyasın dayı. Var, var. Deyin. 050 530 532 71 Bu dəyərdə çoxdur, lazım olsa vardır ha? Var. Amma çəki istəyənlər var, dayı nömrəsi də vardı. Körpə balası da var. Ha, bazar olsun da. Sağ ol. Dayı qiymətlər neçədir burada? Cinsində bax bu qoç. 1 illik quzudur. 400 manat. 400 manat. 300 manat. Doğmamış şişəkdir. Doğmamış təmiz qala, təmiz qala doğmamış isə 300 manata. 300 manata. O 400 manata. Bir ili tamam deyil. 11 aylık. Onlar bu 300 manata. 300 manata. Bu təmiz qala deyil, bu 280 manata. 280 manata.
Yani kalalar da sen dedin diyetin çok var sende. Ha evde varım da. Ha, ha yeterince var da. Kaç olduğuma göre satırım da. Hamsın satırım. Mehmet'de olur. Mehmet'de olur. Da numara dedi. 077-322-84-19. Ha, ünvanda Mehmet'de Mehmet dedi. Danı yet yanı heylek vardı. Dan çeçede ben neçe yüzdene dedi. Neyse 300'den yukarı heyvan 300'den vardı. Yukarı heyvan vardı. Ah, pazar olsun da. Çok sağ ol. Sağ ol. Baba kıpkırmızı temiz kalan. Yok bırak. Pazar olsun da. Ha? Dayı da şikayet edibadi. Tez tez zəhvırlar alan yoxdur. Zəhvır, yani alan adamlar zəhvırlar. Ama burada indi gördüklərinizin dayı qiymətdən deyəcək. Hə, dayı qiymətdən neçədir? Qiymət 70 manatdan başlayır 130 manata qədər. 70 manatdan 130 manata qədər çəkilərinə görə qiymət dəyişir. İndi dayı nömrəyi de istəyirsən. 050 682-05-45 682-05-45 70 ilə də yığar 50 ilə 70 də var 50 də var. Yəni almaq istəyənlər, real almaq istəyənlər zəhvirsən. Yoxsa qiymət, qiymət soruşanlar yox. Qiymət deyil burada da. Hə, bazar olsun da. Sağ ol. Qiymət razılaşma yolla gələr, razılaşaram. Yəni vardır da. Gələn adam boş qaytarır. Alt çəkili də var, çox çəkili də var həyatda. Yaxşı, sağ ol da. Sağ ol. Burada da çərə. Çərə cinsidir də yəqin ki. Yəni biz elə deyirik. Bir dənə səhv deyəndə də sıraz yazılır, o çərə də. Belədir, yəni qulağı belə olanlar çərədir. Bordaqdan çıxıb yəqin ki. Neçədir qədər qiymət? Hər qiymət var da, çox sinir. Hə, diri çəkisi neçədir Şirin? Çəkisi 6-20 böyüklərdir, 6 deyək ki 50 balacalar da, elə gedir. Qəşə bordaqdan çıxıb, baba hansı rayondan gətirmişsiniz ya bağçada? Yox, Bərdə rayonu. Bərdədən gətiriblər, maşallah əladılar. Bunların quyruqları belə böyükdür, ətləri nətə yağlı olur ya belə? Yağlı da köfdür. Köfdür. Qəlb belə pasiyanla bu işinə məşğulsuzsa istəsən nömrə də qoya bilərsən. Telefon nömrəsi. De. 050 750 45 23 Hə, yaxşı bazar olsun qardaş. Sağ ol. Əsıl qovurmalıqdılar ha, belə qışa yağı da özüm basacaq elə. Valla cinsləri qoyacaq, qiymət deyəcəklər. Qiymət neçədən neçədir ümumiyyətcə burada? Bu qoç neçədir? Bu qoç 450 manat. 450 manatı. Maşallah, əladır. O birisi? Birisi 350 manat. 350 manatı. Belə nömrə demək istəyirsiniz? 050 050 442 442 0210 0210 Ünvan da maçdağadır. Daha ne var ne yok? Çefini alın. Valensiyayla oynayacağım. Maşallah. Bunlar da kala cinslerdi. Neçede kıymet kardeş? Kıymet daha zür geçer. Neçeden neçeye takmıyor ne? 250'den. O bu büyük koç var ya. O neçede? Bu 600. 600. Bu arkadaşın diyelim de. Bir de bu bir de bir şeyden. Ha. Bu 600'ü o 650. Bu 600-ü 650 vahşi əla bir şeydir. Belə boğaz qoyunlar neçədir? Boğazda 350-yə. 350-yə, 300 manata. 250-yə. Maşallah olsun. Belə nömrə demək istəyirsən? Nömrə deyim. De. 055. 055. 210. 210. 65-26. 65-26. Bazar olsun qardaş. Apar qardaşım. Çəkilir, bir dənə adam öldü. Geçir, kuşla. Sen yine Zəhvir Mulla. Özüm özümə baxıram evdə. Hə? İnansan, neçə dəfə dedin, sən gəliyən yox. Sənə birinci qoydum da, lap özdə qəşək qoyunlar, balalı zadı. Yaxşı, eyvallah. Geçir, kuşla. Bunlar neçədir? 520 maaş kim versə belə. 520 maaş, hadi küt. Kütünə 520. Geçəklər, ama. Hə, pazar, pazar olsun da.
Həqiqətən də yaxşı heyvanlar satır. Daha keçən bazarda idi, o yoxsa budur. Qala cinsləri idi, yanı balalı, zəala idi. Hətta bu şeylər dübürlərdən 200 manat, 210 manat, 200 manat, 50 manat, 140 manat, manat keçilərdən 100 manat, 60 manat, 80 manat. Hə, dayıda bax, hər cürə keçi var. Ha, çərmişlər var 70 manatdan. Nə desən, hər qiymətə var. Özdə qiymətdə razılaşır dayı. Nə qiymətə desən var? Hə, qiymətdə də razılaşır, hər cürə keçilərdən vardı. Ünvan özün sabahınız savalandı. Da nömrə deyirsən? 077 270 13 24. Gəl oğlan. Gürcüstan cinsi. Bir izləyicimiz də yazmışdı ki, Gürcüstan cinsi yaxşıdır ki, gəlibdir, yoxsa yerli heyvan qiyməti daha da qalxacaqdı. Ətin qiyməti. Qiymət neçədir qardaş burada? Çək deyir görə. Neçədir qiymət tam olur? 6 manata, 6.30-a, 6.50-yə baxırdı. 6 manata, 6.30, 6.50. Yekələr 6 manat. İri quzular. İri quzular 6 manat. Nömrə demək istəyirsən? 070 300 55 Ünvan da Məhəmmədidir də? Ünvan da Məhəmmədidir, bəli. Yaxşı, sağ ol, qardaş. Sağ ol. Bazarı çəksək həddindən artıq böyükdür. Hər videoda demək olar ki, deyirik. Baxın, bazar bu vəziyyətdədir, böyükdür. Prosto, yəni biz digər bazarlarda çəkdiyimizdə hər videonu 10 dəqiqə, 15 dəqiqə ancaq çəkə bilirik. Bugünlük də bu qədər. Video baxaraq, bəyənərək dəstək ola bilirsiniz. Sağ olun.